Metal qəbulu məntəqəsindən oğurluq etdiyi izi itirmək üçün müşahidə kamerasını da sındırdı. Hadisə Qubada baş verib, həmin şəxs saxlanılıb. Quba rayon ərazisində yerləşən Əlvan metal qəbulu məntəqəsindən oğurluq edilib. Cinayət əməlini törədən şəxs məntəqənin qapısını sındıraraq içəri daxil olub və orada yerləşən şkafdan pulları oğurlayıb. Daha sonra o cinayətin izini itirmək məqsədi ilə məntəqəyə quraşdırılmış müşahidə kamerasını da sındıraraq hadisə yerindən uzaqlaşıb. Quba rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməkdə şübhəli bilinən Rustov kənd sakini 44 yaşlı Asəf Ocaqov saxlanılıb. Dindirilmə zamanı həmin şəxs törətdiyi cinayət əməlini itiraf edib. Gəldim Qubaya, getdim metalımı çağırıb. Dedim, bəlkə babat pulca var, girdim içəri, sındırdım qapıları, zadı girdim içəri. Sağ tərəfdə şkafı içində qəpiklər var, gördüm 110 manat. Götürdüm qəpikləri, çıxdım bayra. Hazırda faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi açılıb, həmin şəxsin başqa cinayət hadisələrində iştirak edib etməməsi araşdırılır.